Good evening, ladies and gentlemen. I would like to welcome you all to King's Place tonight for our evening of romances by Ədilə Hüseynzadə, performed by Azerbaijan people's artist Fidan Hacıyeva, accompanied on the piano by Səidə Tağızadə, and with a sonatina performed by Səidə with Aleksey Miltıx playing the cello. Our concert is dedicated to the 100th anniversary of the Azerbaijan Democratic Republic, which is in just a few days' time. Firstly, I would like to say a few words about Ədilə Hüseynzadə, and then the songs will be introduced by Professor Zümrüd Dadaşzadə and Professor Elnarə Dadaşova, who are both students of Ədilə Hanım and now professors at the Baku Music Academy. Honored arts worker of Azerbaijan, Ədilə Hacı Aga Güzü Hüseynzadə was born on 28th of April 1916 in Baku. She was one of the last and favorite students of the great Uzeyir Hacıbeyli, who was the founder of contemporary academic music of Azerbaijan and composer, playwright, scholar, and publicist. Hacıbeyli was editor-in-chief of the newspaper Azerbaijan, the main government journal of the Democratic Republic of Azerbaijan, which celebrates its 100th anniversary this year, and author of its national anthem, which was readopted after Azerbaijan gained its independence from the Soviet Union in 1991. At first, blessed with a beautiful mezzo-soprano voice, Ədilə was accepted into the vocal class of the Azerbaijan State Music Academy and taught by the legendary Master Bulbul, a founding father of the professional Azerbaijan vocal school. Soon he became the first person to perform his own students' compositions. Her first song, Yadigar, for memory, was highly acclaimed by Hacıbeyli, who, praising the emotional sincerity and beauty of the melody, gracefully accompanied by the piano part, accepted Hüseynzadə to his class. Under her teacher's guidance, Ədilə Hanım mastered the exquisite system of Azerbaijani mugam scales, achieving the organic and natural amalgamation of traditional music and contemporary artistic trends. Her debut works gained the attention of the Soviet music scene. Hüseynzadə's compositions were performed on stage in Moscow and other Soviet cities, and at major festivals such as Trans-Caucasian Spring. Ədilə Hüseynzadə graduated from the Music Academy under Professor Boris Zaydman, becoming the first Azerbaijani woman to receive a composer's diploma. Hüseynzadə's music legacy covers a wide variety of genres, from romances and choirs to bigger forms such as symphonic poem, string quartet, and sonata. Her cantatas Güzel Vatan, A Beautiful Motherland, Sulhun Sasi, The Voice of Peace, along with her ballad Oğlumun Babasına, To My Son's Godfather, and chamber opuses have received high professional praise. However, the composer's biggest achievement lies within the romance genre. With her vast knowledge of vocal techniques and deep understanding of poetry, Ədilə Hüseynzadə has played a crucial role in the development of the national romance, songs, and other vocal genres. The crowning jewel of her musical legacy is the Feelings series, based on the lyrics of Rasul Rza and Nigar Rafibeyli, the outstanding Azerbaijani poets of the 20th century. Masterfully crafting the dramaturgy of the cycle, she connects the various themes of romances into a single storyline, whilst adding the piano part as an equal member of the ensemble. Hüseynzadə created a beautiful example of the vocal cycle form, which was very scarcely represented in Azerbaijani music. Contextually, the author does not limit her work to the regular topics of love and nature, but accepts much deeper philosophical and dramatical challenges throughout her work. Her compositions are based on the lyrics of a huge variety of poets, from the classic works of Nizami in the 12th century, Nasimi in the 14th century, and Fizuli in the 16th century, to the brightest of the contemporary poetry of Samid Vurgun, Rasul Rza, and Bakhtiyar Vahabzadeh.
Another notable milestone of her career as a vocalist was her voicing the role of Asya in Arshın Mal Alan, or The Cloth Peddler, a canonical screening of Hacıbeyli's classic operetta, directed by Tahmasub and Leshenko in 1945. For many years, Ədilə Hüseynzadə taught composition to the gifted youth in Baku's prestigious music school named after Bulbul. Among her many graduates are famous composers and musicians, such as Firangiz Alizadeh, Elnarə Dadaşova, and Sevda Ibrahimova. Ədilə passed away in 2005 in her 90th year, leaving behind a vast artistic legacy that will continue to fascinate musicians, performers, and researchers for many generations to come. The final romance of the Feelings series is named Münasibətilə doğulmuşam anadan, I was born with love. This could also very well be the motto of Hüseynzadə's life as a great composer, a sensitive teacher, and a beautiful person. Ladies and gentlemen, I would like to invite to the stage Fidan Hacıyeva and Səidə Tağızadə, together with our professors who will introduce each song. Thank you.
Good evening, ladies and gentlemen. It's a big honor for us to be on this stage on concert dedicated to memory Ədilə Hüseynzadə, one of the first women composers of Azerbaijan. I was lucky to know Ədilə Hüseynzadə as a teacher at the music school and later on to research her pieces, her music as a musicologist. She was an outstanding person. Real life communication with her left bright emotions and memories, and all works of Ədilə Hüseynzadə were closely connected with Azerbaijan literature, Azerbaijan poetry, Azerbaijan words. So I will continue my speech in my native tongue, in Azerbaijani, and I want to invite my colleague, Natəvan Xanım. She will help us to translate, she will interpret our speech. Natəvan Xanım, please come in. Əziz xanımlar və canımlar, biz bu musiqi axşamında sizin hamımızı salamlayırıq. Və siz artıq 3 romans eşitdiniz. Bu romanslardan birincisi üzərində mən xüsusi dayanmaq istərdim. Bu romansın adı Mənim Arzumdur. Və həqiqətən bu romans lirik kulminasiyasıdır Ədilə Hüseynzadənin Duyğular silsiləsinin. Və burada Ədilə xanım öz həyat kredosunu ifadə edir. 3 dəfə burada nə istəyirəm sualı səsləndirilir. Nə istəyir Ədilə xanım? O istəyir könül dolusu sevinç, o istəyir ciyər dolusu hava və biraz da kədər, elə ki, könlüm də, qəlbim də, beynim də o sevincin qədrini bilsinlər. Və nəhayətdə o sual səsləndirilir. Axırıncı dəfə mən nə istəyirəm, o sual da belə cavablandırılır. Yaradıcılıq dolu həyat. Şəfqətli həyat, mübarizəli və dinc. Həqiqətən bu sözlər Ədilə Hüseynzadənin həyat devizidir və o yaradıcılığa qovuşmaq üçün çox keşməkeşli bir yol keçmişdir və əvvəlcə o fizika və lirikanın əbədi mübarizəsində Ədilə Hüseynzadə bir fizik kimi çıxış edir, yəni o texniki elmlərə çox meyilli idi və o sənaye institutunu Bakıda bitirir, kimyaçı, mühəndis texnoloq kimi və sevgi o qədər çox idi musiqiyə ki, o nəhayətdən öz istəyini Üzeyir Hacıbəyliyə, bizim Azərbaycan Bəstəkarlıq Məktəbinin banisi Üzeyir Hacıbəyliyə bildirir və əvvəl-əvvəl o vokalçı kimi konservatorda oxumağa başlayır. Xanımı dəvət eləyərdi ki, İngilis tərcümə eləsin. Natəvan xanım, buyurun. Birinci hissəsini əgər mümkündürsə tərcümə eləyin. Yəni onun musiqiyə gəlişini. Yəni onun həyatında əvvəlcə fizika və lirika mübarizəsi və onun sənətə gəlişi. So the lady initially started off with physics and chemistry she was studying, and then obviously her love towards creativity kind of overtook her, so she took that route. Bəli, o Azərbaycan Dövlət Konservatoriyasında əvvəl-əvvəl bir vokalçı kimi təhsil almağa başlayır. Onun gözəl bir səsi var idi, mezzo-soprano. Lakin tədricən o yaradıcılıq həvəsi yaranır onda. She had a beautiful voice, mezzo-soprano, but then, like I said, the love for her culture just overtook. So she decided to pursue her career within that field. Bilirsiniz, o zaman ümumiyyətlə bəstəkar qadın bu çox qeyri-adi bir anlam idi. Çünki ümumiyyətlə musiqi tarixində qadın bəstəkarların adları demək olar ki, bəlli deyildi. Xüsusilə Azərbaycanda bəstəkarlıq məktəbi təzə yaranırdı. Obviously, back then, becoming a female composer was like a huge thing. You wouldn't really come across that very often.
Və Ədilə xanım biləndə ki, Üzeyir Hacıbəylinin xanım tələbələri də var bəstəkar kimi. O da öz qələmini əsər yazmaqda, musiqi əsəri yazmaqda sınayır. İlk romansını təqdim edir Üzeyir Hacıbəyliyə. O da çox məmnun olur və onu öz bəstəkarlıq sinfinə qəbul edir. As soon as she found out that Üzeyir Hacıbəyli accepted female students, she was overwhelmed. So she went up to him and he accepted her, and yeah. Bəli, Ədilə xanım çox şərəfli bir yol keçir sonra. Onun Azərbaycan musiqi tarixində rolu çox önəmlidir. Çünki Ədilə Hüseynzadə Azərbaycan Dövlət Konservatoriyasını bəstəkar kimi bitirən ilk Azərbaycanlı xanım bəstəkardır. Her role in the Azeri culture and in the society, she plays a big role because she was the first lady to come up with a composer diploma. Onun yaradıcılıq irsi olduqca rəngarəngdir. Burada həm simfoniya, həm simli kvartet, həm iri xor əsərləri təmsil olunub. Amma Ədilə xanım poeziyanı gözəl bildiyi üçün, özü də vokalçı olduğundan, o əlbəttə öz əsas maraq dairəsini erkən müəyyənləşdirir və o romans janrında, mahnı janrında çox önəmli bir söz söyləmiş olur. Even though her palette, talent is, it varies. She, particularly her poetry and her love for the poems, she decides to pursue that route. Ümumiyyətlə, o zaman Azərbaycanda bəstəkarlıq məktəbi təzə yaranırdı və o Azərbaycan bəstəkarlıq məktəbinin o üslubu da yaranırdı. Və Ədilə xanımın Qara Qarayev, Cövdət Hacıyev, Sultan Hacıbəyev, Fikrət Əmirov kimi sənətkarlarla bahəm bu üslubun yaranışında çox önəmli bir rolu oldu. The composer school, it was literally just beginning in Azerbaijan, and as her peers, they both built the foundation for the composers within the Azeri culture and community. Biz bu axşam ərzində yenə də onun yaradıcılığına üst tutacağıq. Mən demək istəyirəm ki, biz ikimiz də Elnarə Dadaşova və mən Zümrüd Dadaşzadə Ədilə xanımın tələbələri olmuşuq. Artıq mən bunu söylədim və bizim çox xatirələrimiz var. Amma mən indi istərdim ki, 3 romansı təqdim edeyim sizə, növbətim. We were both students, and obviously having that one-to-one intimate relationship with Ədilə Hüseynzadənin has brightened our life in some ways. So right now, I would like to introduce the next 3 songs. Yeah. Deməli, o romanslardan biri, birincisi Kövrək budaqdır. Bu Duyğular silsiləsi, Rəsul Rza və Nigar Rəfibəylinin sözlərinə yazılmış Duyğular silsiləsindən çox gözəl bir musiqi nümunəsidir. So initially we'll begin with Fragile Branch, or in Azeri Kövrək Budaq. The words are by Rəsul Rza, and what it does is it uses a lot of metaphors and there's a lot of personification going on. Burada Kövrək Budaq insan ürəyindən xəbər verir. Yəni o ürəkdən ki, qaba sözdən sına bilər. Yəni burada bir məcazdan, metaforadan istifadə edib şair və bəstəkar. Obviously thinking of Fragile Branch represents human's heart, and because when you think about it, Fragile Branch also represents having a fragile heart, and a fragile heart can break from harsh words, from many different traumatic events. İkinci nümunə, mən onun üzərində biraz diqqətinizi səfərbər etmək istərdim. Bu həmin o ilk onun əsəridir, o romansıdır, o mahnısıdır ki, onu Üzeyir Hacıbəyliyə, Azərbaycan Bəstəkarlıq Məktəbinin banisi Üzeyir Hacıbəyliyə cürət edib göstərmişdi Ədilə xanım və onun müsbət rəyini almışdı. O yadigar romansıdır. Her first piece was called Yadigar, or in English is For Memory, and this is the piece that she took for Üzeyir Hacıbəyev, and he accepted it and they both loved it. Bəli, bu romansın məzmunu ondan ibarətdir ki, bu 2-ci Cahan Müharibəsi dövründə yazılıb və burada
cəbhəyə gedən gənc öz məhəbbətini sanki öz sevgilisinə, öz xanımına, öz nişanlısına bəxş edir. It's about a gentleman who goes off to the war and he gifts his love for his fiancée lover. Və nəhayət sonuncu romans bu blokda siz eşidəcəksiniz. Bu yaşamaq romansıdır. Bu romans duyğular silsiləsinin ilk nömrəsidir və burada yaşamağın çətinliyindən danışır. Bir fəlsəfi münasibət var. Yəni yaşamaq təkcə sevinc deyil, təkcə zövq deyil. Yaşamaq həm də istirabdır. Hansı bir həyat var? Xamar və dinc. Bax, bu sözlərlə həmin romans qapanır. Yaşamaq is one of the pieces from the feelings, and in translation it means to live. It's basically talking about the course of life and how life is not just about, you know, having beautiful memories, all about rainbows and stuff. It's actually, when you think about it and look deep into it, it's about the struggle and the different negative aspects of life you come across. Bəli, mən indi səhnəmizə gözəl musiqişlərimizi dəvət edirəm yenidən. Fidan xanım Hacıyevanı və onun konsertmeisteri, pianoçu Səidə xanım Tağızadəni. Buyurun, qarşılayın.
Teşekkür Natavan xanım. Zümrüd xanımın etiraf etdiyi kimi, biz hər ikimiz Ədilə xanımın məktəbdə tələbələri olmuşuq. Unudulmaz günlər idi. Ədilə xanım çox ürəklə yanaşırdı bizə. Ədilə xanımın dərsləri bugün də yadımıza düşəndə, hərdən bir-birimizlə ünsiyyət saxlayanda etiraf edirik ki, bugün də bizi isidir. Mən bir xatirə danışmaq istəyirəm. Birinci dərsimiz idi Ədilə xanımla. Zəhmət olmasa tərcümə edin. Just like Zümrüd Hanım said, we have both been Ədilə Hanım's students, and it was unforgettable memories. And even now, when me and Zümrüd Hanım, are still in contact, we go over those memories, and it just brings us joy and happiness. Gətirdiyim əsərlər Avropa sayağı Chopin'in əsərlərinə çox bənzəyən əsərlər idi. Ədilə xanım sual verdi mənə. Qızım, sən Azərbaycanlısın? Dedim, bəli. Buyur. One time when I was, oh God, I lost myself. Chopin. Yeah. One day when I approached Ədilə Hanım and I introduced my piece to her, it was very westernized, just like Chopin's. And she asked me a question and she said, "Are you not an Azerbaijani woman?" Mən söyləyəndə ki, əlbəttə, o dedi, qızım, sənin musiqindən bunu bilmək olmur. Gələn dərsə mənə bir laylay gətirərsən. Amma elə bir laylay ki, mən başa düşüm ki, sən həqiqətən Azərbaycanlısın. When I answered her, yes, I am, and she said, from your piece, it is very unclear that you are an Azerbaijani woman. For your next lesson, your homework will be to bring a piece of work where, where you can, a lullaby where the Azerbaijani culture and music can be heard from it. Bu həqiqətən mənim həyatımda dönüş nöqtəsi oldu. 2 gün sonra mən onun dərsinə gələrkən bir laylay gətirdim. Və o gündən bu günə mən öz ana musiqi dilimdə yazıram, yaradıram və buna görə bu gözəl xanıma minnətdarlığımı bildirirəm. Siması da gözəl idi, dərsləri də, peşəkarlığı da. Buyur, nə deyim sənə? Nə köməyim? Həcəm? Birinci nə dediniz? Denən ki, əsəri gətirdin və dönüşdün. Oh yes, sorry about that. When I brought her the piece, the lullaby, obviously she accepted it, and this was a moment where my life turned around, and it kind of set my foundation into what kind of songs I would love to write, and it built my career around it. Thus, I thank this beautiful lady very much for making me who I am today. Hazırda səslənəcək bir əsər, duyğuların coşan bir sənət əsəridir. Gözlərin matəmi Hirosima. Keçən əsrin qanlı qadalı illərində nüvə partlayışından balaca bir uşağın 2 gözündən əlil olması haqdadır. Ürək ağrıdan bir əsərdir. The next ballad tells the story of a small child who is deprived of sight by the atomic bomb explosion in Hiroshima. Əfsus, bugün də biz o hissləri yaşayırıq. Bugün də belə əsərlər aktualdır. Azərbaycanda, Qarabağ müharibəsində, Xocalı şəhərinin yerlə yeksan olunduğu vaxtda məhz körpə balalarımız bu müharibənin çox qanlı səhifələrində qurban getdilər. Buyur.
how sad it is that even today children suffer from wars all around the world. Azerbaijanis especially remember the children and mothers killed in the tragedy of Khojalı in 1992, which was the Qarabağ War. Hazırda ifaçılarımızı səhnəyə dəvət edirəm. Onu da demək istəyirəm ki, ifaçılar xahiş edirlər hər dəfə bu əsər ifa olunanda onlara bir balaca fasilə verilsin. Çünki hər birisi anadır və hər ananın ürəyini bu hisslər çox dərin düşündürür, kədərləndirir və rahat buraxmır. The performers would like you guys to give them a little break because clearly, as a mother, this is not something easy to accept and to actually even think about, let alone live it. Buyurun Fidan xanım.
Bu axşam siz əsasən vokal əsərləri eşidəcəksiniz. Amma hazırda qarşınızda Ədilə xanımın instrumental əsəri səslənəcək. Right now, Ədilə xanım's instrumental will be played. Ədilə xanımın instrumental əsərləri çoxdur. Çox mükəmməl yazılıb. Bugün violonçel və fortepiano üçün 3 hissədən ibarət sonatinası səslənəcək. Ədilə xanım has Very many instrumental. a lot of instrumentals, and in this particular instrumental, it's called Sonatina for cello and piano. And Onun birinci hissəsində siz Azərbaycan xalqına məxsus şüştər və rast muğamlarının sədalarını eşidəcəksiniz. Bu da Üzeyir bəyin ona miras qoyduğu, onunla vaxtı ilə Azərbaycan xalq musiqisinin əsaslarını mükəmməl öyrəndiyi bir dərslərin sədasıdır. The sound of the first movement is based on Azerbaijani mugham folk music modes called Shushter and Rast. İkinci hissədə violonçel bir etiraf edəcək. Sanki insan etirafıdır. Alət insanlaşır və çox qəmli bir, qüssəli bir hekayə danışır. Üçüncü hissədə zarafat, skertsa səslənəcək. The second movement requires more soulfulness of the performance. It begins with a sad story of a cello. The final movement is called scherzo, which is light and playful. In the sonatina, the music is colorful and brightly delivered. The cello sounds like a soloist. Son olaraq demək istəyirəm ki, Ədilə xanım özü peşəkar vokalçı olduğuna görə hətta alətləri belə insan səsinə bənzər oxumağa vadar edir. Ədilə xanım was a beautiful vocalist. Thus, the instruments she used to play sounded very like human voices. İndi ifaçılarımızı səhnəyə dəvət eləyək. Zəhmət olmasa, buyurun. Aleksey, Miltıx, Violonçel və Səidə Tağızadə, Fortepiano.
Əziz musiqi sevərlər, mən demək istərdim ki, əlbəttə o əsərlər ki, ifa olunur, onlar yaşayırlar və onlara həyat verən ifaçılardır. Və mən çox sevinirəm ki, bizim gənc ifaçılar bugün Azərbaycan Bəstəkarlıq Məktəbinin klassiki Ədilə Hüseynzadənin yaradıcılığına üstüdür. The performers are what gives life to pieces by Ədilə Hüseynzadə. It's good that young musicians play this piece. Talented musicians. Ədilə Hüseynzadənin yaradıcılığı, vokal yaradıcılığı çox rəngarəngdir. Artıq deyildi ki, onun yaradıcılığında bir sıra əsərlər klassik poeziyaya müraciətlə yazılıb. Yəni, o həm müasir şeiriyyata üst tuturdu. Yəni, 20-ci əsrin ən görkəmli sənətkarlarının yaradıcılığına üst tuturdu şairlərin. Eyni zamanda o klassik poeziyanı çox gözəl bilirdi və hiss edirdi. Və belə əsərlərdən birisi də Vəslin həvəsi dahi Azərbaycan şairi Nizaminin qəzəlinə yazılıb. Vəslin həvəsi, or in English, Desire to Meet, was written by Nizami Gəncəvi, and it is considered one of the best works of Ədilə Hüseynzadə. Bu romans Nizaminin 800 illik yubiley günlərində ərsəyə gəlmişdir. 1944-cü ildə təsəvvür edin ki, bu 2-ci Cahan müharibəsi gedən zaman Azərbaycan xalqı və bütün ümumiyyətlə o zaman dünya ictimaiyyəti Nizaminin bu müharibəyə baxmayaraq 800 illiyini qeyd edirdi. The romance was written in the connection with the 800th anniversary of the great Azerbaijani poet Nizami Gəncəvi. Despite the fact that it was the Second World War, Nizami Gəncəvi wrote the poem. Burada mən yenə də Üzeyir Hacıbəylinin nurlu obrazına qayıtmaq istərdim. Ədilə xanımın müəllimi, bax onun obrazına. Çünki Azərbaycanda o bir sıra yeni janrların təməl daşını qoymuşdur. I'd like to focus on Üzeyir Hacıbəyli, who was the teacher of Ədilə Hüseynzadə, and clearly he built the foundation of Azərbaycani music. Yəni o Azərbaycan Bəstəkarlıq Məktəbinin tarixini başlayarkən operadan start götürdü. Amma bu opera adi Avropa operası deyildi. Bu muğam operası idi. Üzeyir Hacıbəyov Leyli və Məcnun ilk Azərbaycan operası. Yeri gəlmişkən 1908-ci ildə bu ilk əsər tamaşaya qoyulub və biz bu il onun 110 illiyini artıq qeyd edirik. Bu operanın Azərbaycan Bəstəkarlıq Məktəbinin 110 yaşı var. Azərbaycani Composer Music School, it is 101st anniversary this year? Yox, Leyli və Məcnun əsərinin bu il 110 illiyidir. Bu ilk bəstəkar əsəridir Azərbaycan tarixində. The first, Leyli və Məcnun is the first opera in Azerbaijan and the first composed was the first opera in the Azerbaijani culture, and it is the 101st anniversary this year. Və biz indi həmin romans qəzəli eşidəcəyik ki, bu da Üzeyir Hacıbəyli tərəfindən yazılmışdır. Yəni bu romansdır, Avropa formasıdır, amma qəzəl əsasında yazılıb. Qəzəllər əruz vəznində yazılırdı və əruz vəzni, onun ritmi həmin
qəzəlin mahiyyətini, həmin romansın mahiyyətini təşkil edir, onu diktə edir. Yəni ritmdən təkan alıb bəstəkar romans qəzəl yazır. The prototype of this work was amazing Üzeyir Hacıbəyli's Ghazal song, Without You Beloved. Ghazal is a poetic form of lyrical poetry widespread among the peoples of the Near and Middle East. And the rhythmic drawing of this desire to meet is very sensitive, completely duplicates the rhythmic construction of the poetic text. Bəli, və o qəzəl romansları çox bəstəkarlar yazmışdı. Yəni Üzeyir bəy öz tələbələrini sövq edirdi əsər yazmağa, özü yazırdı və onları öz ardınca aparırdı. Amma həmin əsərlər arasında ən gözəl və ən mükəmməl olanı Ədilə Hüseynzadənin Vəslin həvəsi qəzəl romansı oldu. Many have written different, what's the word I'm looking for, ghazals, but Ədilə Hüseynzadə's was one of the greatest and was one of the favorites of Üzeyir Hacıbəyli. Sonra siz daha bir əsər eşidəcəksiniz. Puşkinin sözlərinə yazılmış, onun şeirinə yazılmış Gül romansıdır. Bu əsər də yubiley tarixi ilə bağlıdır. Puşkinin doğum günündən 150 il keçirdi və Azərbaycan bəstəkarları da bir sıra bu tarixi əsərlər həsr etdilər və onların içərisində Ədilə xanım da 2 romans yazdı. Birini siz artıq eşitdiniz. Bu Bülbül romansı idi, lap əvvəldə səsləndi və ikinci romans Gül romansıdır. 1949-cu ildə yazılmış, Puşkinin 150 illik yubileyinə həsr olunmuş bu romanslar da indi ikinci olaraq bu blokda siz Gül romansını eşidəcəksiniz. The second romance will be played, which is called Gül or Flower, and it's another romance based on Pushkin's poetry. Here the composer maintains a single mournful mood from the beginning till the end. It's no accident that the song was called Funeral Code. Və nəhayət bu blokun sonunda Ədilə xanımın Duyğular vokal silsiləsindən daha bir romans səslənəcək. Nigar Rəfibəylinin şeiri əsasında yazılmış Məhəbbətlə doğulmuşam anadan. The final piece that will be played is Məhəbbətlə doğulmuşam anadan, which is I was born with love, and it's the final romance of the feeling cycle. The composer turned to poems without a title by Nigar Rəfibəyli. Mən sizin diqqətinizi çox almayacağım. Mən demək istəyərdim ki, mənə böyük bir xoşbəxtlik nəsib oldu. Mən dedim əvvəldə ki, mən ondan həm tələbə, müəllim kimi ünsiyyətdə olmuşam, amma uzun illər mən Ədilə Hüseynzadənin, mənim sevimli müəllimin yaradıcılığını tədqiq etmişəm və öz tədqiqatım indi kitab şəklində nəşr olunubdur və adını da qoymuşam Məhəbbətlə doğulmuşam. I have written a book and it is called Məhəbbətlə doğulmuşam anadan, and it represents the love and I feel for Ədilə Hüseynzadə. Bəli, bu kitab mənim çox illik tədqiqat işimin nəticəsidir. Bir sevgi ilə yazmışam. Amma demək istərdim ki, Ədilə xanımın bütün yaradıcılığı bu sevgi hissi ilə aşılanıb. Ədilə xanım's creativity has always begun with her love towards anything specific. Sevgi insanlara, tələbələrinə, həmkarlarına, bizə, dinləyicilərə, musiqiçilərə, bax bu sevgi hissi onun bütün yaradıcılığının leytmotividir. Ona görə mən o kitabın adını belə qoydum, Məhəbbətlə doğulmuşam. Her love was spread to the humans, to the music that they played, and that is exactly why I named the book Məhəbbətlə doğulmuşam anadan. Bəli, mən indi yenə də ifaçılarımızı səhnəyə dəvət etmək istərdim. Fidan Hacıyeva və pianoçu Səidə Tağızadə.
artıq bugünkü gecəmizin son əsərlərinin səslənməsinə yaxınlaşmışıq. Mən onu da demək istəyirəm ki, siz çox gözəl dinləyicisiniz. Çünki sizin kimi dinləyicilərə oxumaq, etiraflar etmək çox xoşdur. Gözəl dinləyirsiniz. Növbəti əsər yenə ürək haqqında. Sözləri Rəsul Rızanındır. Bu gecə tez-tez ürəkdən, qəlbdən, duyğulardan danışırıq. Çünki ürəyi sındırmaq bir anın içində olar. Bu romans qəlb sındırılmağından, ürək sındırılmağındandır. We're finally coming to the end of this evening. Thank you very much for being such amazing listeners. It's a pleasure playing for the final piece is called Yeni Ürək Haqqında, and in English the translation is Again about the heart. And it's a romance from the cycle of the feelings. This is even one example of a sensitive attitude to the poems of Rasul Shah. In the text of Rıza, there's an anaphora, the repetition of identical word at the beginning of each line, which not only leads to its unique rhythm of poetry, but also generates a certain division within the verse. Bu əsərdən sonra səslənəcək əsər Bahar adlanır. Sözləri Bəstəkar Tağızadənindir. The next will be called Bahar, in English is Spring, and is written by Bəstəkar Tağızadə. Hamımız bilirik ki, bahar gələndə təbiət oyanır, duyğularımız təzələnir və biz çox sevinirik. Lakin Ədilə Hüseynzadə fəlsəfi, duyumlu bir insan kimi həmahəng olaraq Bəstəkar Tağızadə ilə bir xaşiyə çıxır. Amma o ölkələrdə ki, zülm var və insan baharın gəlişini duya bilmir, bu əsl fəlakətdir. The composer divided this work into 3 parts. In the first and last part, spring is shown as a revival of nature, when the sun's rays radiate people. But the middle part reveals the woeful state of people living in countries where hunger and unbearable conditions of life make them forget about the joys of spring. Növbəti əsər Əziz Ana. Bilirsiniz, insanın həyatında bəzən tale elə anlar yazır ki, ömürlük bir damğa, bir zərbə alır insan. Sözlər Ramiz Heydərindir. Ədilə xanım anası ilə uzun müddətli ayrılığa düçar olmuş bir evladı idi. Və əl çatmaz ananı həmişə yanında görmək istəyirdi. Bu romans həmən o duyğulardandır. In this work, Ədilə conveys the sorrow that she had to experience separation from her mother. So this is life and this was destiny. In this composition, musical imagery is merging with the powerful, vivid and descriptive words to convey to the listener a detailed picture of the composer's longing for all the love of an unattainable mother and a desire to always see her mother next to her. Və nəhayət gecəmizin sonunda qəfildən bu gecəmizə tamamilə başqa bir duyğu gətirən əsər olacaq. O gözü ceyran. Sözlər İsmail Sultanın. Bilirsiniz ki, Azərbaycan musiqisi çox rəngarəngdir və bizim musiqidə oynaq ritmli, şux mahnılar, rəqslər çoxdur. Həmən əsər sizə həmən hissləri bəxş eləyəcək. O Gözü Ceyran, or Gazelle's Eyes, was written by Ismail Sultan, and the song is playful. It resembles the Azerbaijani folk dance melodies. Təşəkkür edirəm Thank you. tərcümənizə görə. I try. Buyurun, gəlin Fidan xanım, Səidə xanım.
Etdi yarımı can məni, etdi
Dear guests, I would like to invite granddaughter Ədilə Hüseynzadə Sabina xanım, please. Much. I would like to say thank you for everyone. I hope that you enjoy together with us with this music. Thank you. Thank you. My beautiful Fidan, thank you. Thank you for everyone. Elnarə xanım, Zümrüd xanım, Alyosha, Aleksey, Miltıx, Səidə xanım, for everyone, for all. Thank you very much. Thank you, Sabina Hanım. Thanks our teacher, Ədilə Hanım.